Wolfenstein The New Order'ın 6. bölümünden salamlar. Bilirsiniz de burada kalmıştık. Sonuncu dəfə. Bir dəqiqə bunu həll edeyim, indi danışacağım. Əslində indi də video çəkmək istəmirdim. Amma dedim ki bazar günü də onsuz da hamı evdədir. Bilirsiniz məktəblər başlayıb deyə izləmələr neyi var azalıbdır. Görən hara gedimi burada. Hə, dedim elə rast ki bazar günüdür. Çəkim geçsin də. Qardaşım, burdan mən çıxsam nə olar görə? Ha, bunu belə istifadə edəndə qutarmır. Gərək nəyəsə vuraq. Mən görüm burada kimlər var idi. Anan avradı. Oy Allah öldüm. Ne yaxşı onu öldürdüm. Allah'tan silahlar yok de bunların değil mi? Ne? Ateşleme? Ay ona. Uzak olsun orada biri var. Lazer kesici. Yeni bir batarya ile yükseltildi. Kesim süresine ek olarak şimdi belirli bir mesafeden düşmanı ateş etme olanağı sağlayacak. Ateş modunu değiştirebileceksin. Neler değiştirir? Ateş modunu değiştirmek için Z'ye tuşuna bas. Aha. Lazer kesildiğini nişan almak. Başa düştüm. Hem lazeri kesirik hem ateşe eləmiz. Ateş budur. Lazer budur. Mən görmürdü o geri zekalı. Ay o kurtarır. Gerek vurmuyor. Tez bitir. Yani bunu reload denemeye bir yer tapmalıyıq. Burada yoktu işte. Elə elə getmək istəyirəm ki bir problem yaşamayaq. Qəşəng. Normal niyə? Düşdüm bu dəqiqə. İnanın ki kamera olsa diz atıb da gülməkdən zırılardınız. Detay. O vəziyyətdə kamerada məni görsəydiniz ölmüşdünüz indi yenə. Uf. O ürəyim nə tərdi indi sən. Oy, evdəkilər deyəcək indi nə oldu buna orada. Oy. Yox deyə belə şey. Sən o klaviyatur anıma olsun nətər attım qavağımdan. Allah belə şey var. Allah belə şey var. Ay da travma yaşadım bildiğin. Piçə bax ya. Manyaksan sən. Xüsdə diyor buna bak. Yenə həmin kişi yarandı. Allahın dostu. Allah. Ölə. Vay bu dəlidir. Qardaşım. Qardaşım bu dəlidir. Allah'ın da olsun baş işləmir bunu.
Baya buna o girer mi ne danışır sana? Böyle şey yoktu. Mən 3 dəfə ki bir oyunda bu kadar korktum. Allah and olsun deyirəm. Bərəkət haqqı 2 dəfədir. Mən belə qorxduğum olmamışdı bir oyunda. Səni... Ay! Tamam, hücrə bloku B2'ye girdim. Sandığımdan daha kolay oldu. Şimdi yalnızca direnen adamlar bulmak gerek. Şimdi yalnızca direnen adamlar. Hə, adamlar. Hə. Babamıza çanı öldürəcəyik. Weißt du, was das Schlimmste in dem ganzen ist? Jetzt hat's auch unsere Kinder erwischt. Bevor wir hergezogen sind, waren die alle noch in Ordnung für... Fantaziya törədirdim, ya. Deyən ikisini de şakşak koy ki, işte ne art istəyirsən. Heç nə, gör kişinin oğlu bunu vururdu bununla. Sonra sağa keçib bunu xıxtayan kəsirdi. Hə, başın qədər. Eləyə bilmirsən, bunu eləmə də zibili. Onsuz da bir səhər olduqdan görək. Burada mütləq neysə var. Ay. Oradan keçmək olmur. Oğuş, girmərəm ora. Bu nə deyir? Tullanıb söhbət bancan gedir. Bu nədir belə? Yani hələ də o şey qorxunu ata bilməmişəm üstümdən. Hələ də paranoya var məndə. Yenə bir hemştıxası. Ştıxası. Ştıxası. Danışmıram, şart yazıları oxuya bilərsiniz. Boy. Getdi. Ayda bu kask mənə bir şey xatırladır. Hansısa filmdə şey testləyəndə xatırladır bir növ. Hə. Testlərdə də belə bir şey var idi. Allah and olsun xatırlayanlar xatırlayacaq bax. Nə deyirsən, sən? Başından qoyacağam indi bunu. Hə, elə bilmiş almaq. Şey deyir bu. Şapalaq məzahir. Qardaşım şapalaq məzahir tapdı. SS-lərin başı gəlir sənə, komutanda nədir daha bilmirəm. SS komutanı yığıb arxalarına şey detsedin birliyin yığıb da arxasına dəliləri. O elə bildim bu da ölüb sənim. Elə bildim gözü elə belə də qalıbdı. Deyir açın qapını. Açın beliyə. Anzvot Ceza evindən kaç. Burada bulacağımı bekləmiyor oradan. Bu yat dediyimizdə şapalaq məzahirdir. Onu bilin. Hayatda oldu. Hə, bu yatın zamanı neydi? İndi görəsən burada o birisi olar doğrusunun adı neydi? Heyf, yadıma düşmür. Fergus, hə. Fergus'u öldürtməmiş olsaydıq daha doğrusu. Öldürməmiş deməkdir. Biz öldürməmişik ki. Öldürtməmiş olsaydıq. Burada Fergus olardı indi.
Ferguson zaman tüneli olacaktı o heç. İndi həbsxanada Ferguson'u götürəcəkdik ya burada ümumiyyətlə heç bir olmayacaktı. Neyse biraz bilmirəm, qarışıq məsələdir. Hayatta olduğuna sevindim, sonunda bir araya geldi. Şimdi savaşmalı ve kaçmalı. Çünkü işimiz indən sonra kaba güçlü. Vay buna. Vay buna. Tim hadi Allah hamd olsun. Sessiz olun. Salam. Yeni silah otomatik avtifi. Göşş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 
idi. Bu heç buna ehtiyacımız yoxdur. Bir dənə bunda sağ. Oy, buradakı söz söhbətlərə qardaşımsan. Qardaşımsan. Burada nələr yığ yığ ajan. Yığamsın. Sən ölüb silah ajı ol, ajı yığ neçə vaxtdır. Ayda onu götürüb çıxardım gərək. Davardım üstə. Axtung aktiv. Diqqət bu aktiv sən öldü babu. Bitəcək bizi. Görsən miyək? Bir dənə reload basaq bunlara da. Reloadları var hamısının. Var. Aa, bunu da götürmüşük. Narmalini. Aksiyon başlasın. Biz qaqaş. Hə, taxa bilirik. Zor. Bax, oyun bizə bunu tanıyırsa zordur. Tanıya bilirsə, yəni, əjdaha kimi. Gəl lən, mən loot dərdindəyim, daha necə. Ay! Ay! Kaş bunu bıçaqla öldürə bilsəydim, belə fantastik. Daha yeni ölənlərə bax, burada. Dayan, dayan, artist deyirəmə. Hadi bunu götürüm əlimə, heyf deyil bu, ürək deyil. Bu heyf deyil ə. O birisi bir növ pompalı kimi bir şeydir. Hədə, nə olub ə? Hələ, dayan də, balala deyə orada. Boy. Haa, buradaymış, başa düşdüm. Dedim, bağıma girdi ya burada. Thank you, sir. Sir, bilmirsən, biz sir deyir, sir deyir. Heck of a time to show up. Heck of a time. Not many of us left still fighting since the war ended, you know. It's been rough. Bu belə deyil idi axı. Bəlki mi burda? Bu belə deyil idi, bu yavaş danışırdı, belə uşağımsıydı biraz. Ay, bu nə tez qaçır? Bura nədir belə? Marağı məncə o... Pantsahund deyə onun adı. Dayan görüm, burada ürəyim dayanmadı.
Peşine yok. Gel lan. Dostunu ateşten koru. Gel lan sen öl. Ne değil? Avlunun diğer tarafında başka bir geçit var. Diğer tarafa getireceğim. Bu hayatı kurşunlardan koruman gerek. Ay mesela mi? Aya bele oturmalıyım Şamil sen öl. Burada olmalıydım hemen anda mən. Vay ne tar koruyacağım hemen sen ha. Stay sharp, Cap. We can make it. They just keep coming. Shoot. We're doing it. We're getting out of here. Harda manyak diye oturup yerden vurur. Silahla ayda pis kasri. İkili silahla pis kasri. O ne deyilə gəl? Ay Allah, o ne deyilə gəl? Ay Allah, o ne deyilə gəl? Ağır, ağır zirehli bir şeydir. Granatım kurtardı, kurtardı. Bəs zireyi. Bunlar buralar biz keçmişik. Burada deyə adamzad öldürmüşdü o bir otaqda. Bilmirəm, əgər o otaqçı olsa bir-birini oxuşa da bilər. Burayı da, burayı deyirəm. Aynen başa düştüm. Buranı indi həll elədik. Yaxşı, hər şey gözəl. Normal, standart. I don't know what's on the other side of this gate. I need you to cover me. Sən öl o itdən zaddan mənim qavamı oradan bir şey çıxar. Məni Buron yaxşıdır. Bax yaxşı ki onu verir. Bunların zirehi yoxdur. Onu gətirmədi qabama qardaşım. Mən onu nətər öldürməyi. Ay ne oldu bu ne? Onsa şey kalıptı, bir magazin kalıp. Onda Semirəli istifadə edir. Bıçaq. Ay sen nelerse götürdün burada. Enigma zat parçası. Sağ. Oba, qəşəksən. Qəşəksən. Aradan baxsan çox şey götürdük. Aradan baxsan. İki yemək yeri şey verir bizə. Can. Hey, Captain Blazkowicz. Head up
Bilmem de hatem. Aynı mənim dərdim bu dəqiqə siz nədir? Onda gecə mən gələk bu oyunu çəkməyəm. Evdə camat yatanda. Mənimki gün ortadı sən öl. Bunlar da... Nə oldu bunlarda nə qədər də? Kızışma dayan görüm. Sarsak gede. Onu görən atmaq istəmirəm. Başqa bana verə biləcəyin nə var? Heç nə. Bir dənə çatdım re bunlara da aynı görün. Götürəsən, gör nətər baqa düşübsə. Çəkil, səydərəm. Şapalaq deyiz arafatsız. Adın boş yerə qoymamış, ömrəm bunun belə. Mərmi, bax, lazımımızdır. Nə oldu, buradan bir şey çıxmadı. Nətər olur o. Məsələn... Uyda, nə tez əridir ha bu? Bu... Abura gəlməsi onu götürə bilməzdik. Gördünüz mü? Orayla bura fərqli yerləri idimi? Deyəsən. Ahara gəlirsən isən də. Çifte pompalı yapaq onda. Mətəl yəni sən mənə vura bilirsən, mən sənə yox. Elə eyni yeriymiş. Nə olur yoldaş, o mənə bura bir. Motoru. Motor, hə, onun motorunu deyir. Məcələm mən. Oy. Deyirəm, nə eləyəcəm indi burada? Allahdan silahlarımızı bizdədir. Varımızdır qardaş, açarıq təcrübə. Ay, sən travma yaşamışam mən. O itdən sonra travma aldım. Şapalaq məzarı hamısın bilir. Aha. Day qaqa, qus görək day, nağarsan nərək dədi. Bunlar
Haradan baksan indi cırıq cırıq olmuşlar o maşının içində. Biraz zirehli maşın da döyücü, deyəsən nəysə də biraz o qutarıbdır zireh. Daha kolay. Düz deyir də. This is a two-part maneuver. Done right, we should head perfectly into a blind spot. Everybody ready? Boş yapma kardeşim. Go! Now! Run! O neydi? Boş açma. Na soğuşlarla məşğul idi. The good thing about the Nazis is they really are stupid. So long as we're hidden by this mist, no one will see us. Now, for the second part, the jump. Once we're underwater, hold your breath, swim after me. Stay submerged no matter what happens. There are Nazis all over. Suyun altında qalmaq problem deyil. Mən oradan tullana bilməzdim, inanırsınız. Yüksəklik qorxum var. Dəli oluram da belə şeylərdən. Tullanaq qardaşım. Səni nəfəsini tut. Sonra vas tutmuşdum an yenə kim. Yəni tutardım da. Sadəcə çox bambalıq eləmək istəmədim. Bir də yəni siz arxaya verin, həmin yerdə nəfəsinizi tutun da, bacardığınız qədər. Görün indi belə vəziyyətdə insan nə hisslər keçirə bilər də. Hələ ki bunlar hərəkət daldadı. Bu çoya kişiləşib. Yığaq da qaş. Niyə başqa nə lazımız var? Gerçəyin adları kəndini Adolf Hitler kutlamaq üçün inşa edilmişdir. Halka ruhu bu möhtəşəm ulusu zəfərə taşıdı. Filan filan. Yeni. Viyat bendin fıskiyeli bir havuza atlamam istiyor. Bunun Kaisa mərkəzinin giriş sintek olduğunu söyledi. Galiba ona güvenmek zorundayım filan filan. Eisenwald arkamızda kaldı hala fakta filan. Buranı da okuyabilirsiniz. Yani videonun tez bitmeyene şikayetlenenler varsa buranı tez tez buranı okusun. Video biraz daha gez kurtaracak. Saxlayın videonu eləyin belə belə de. Başınızı qatmaq istəyirsiniz sizə ya. Kafadan öldürmeler. Burada bir dənə şey qalıb. Bu gizli de bıçakla öldürmek qalıbdır. Atılan bıçak deyir. Ay da neçin nə fürsət düşdü bizim əlimizə ya. Nəhlət şeytana. O da deyir, mənim problemim deyir budur. Çift dəllilərlə qaçış. Deyir bu. Səninki də olsun, ey. Oy! O Batman başın yarısı var burada. This is Klaus. He's one of us. He was a Nazi before, but he's on our side now. Easy, Johnny. Ah, ne diyor ona? Pasta baş diye yoksa para beğendi. We are in the very center of Berlin. You're hiding in a plain sight. It's the last place they would look out. Will they not hear us? Best to keep your voice down, Dinya. Fuck me, B.J. Blaskovich. I should have known only you would be dumb enough to do a daytime entry. Yeah. Glad to have you back, Bart. Carol, you're alive. If you call shitting in a bag living, three pulverized vertebrae. You? Head trauma, 4 inches of cast iron shrapnel right in the conch. Still in there. Severed colon, septic shock, shattered pelvis. Memory loss, flashbacks, 14 years. I had a sözünkilər deyil. Good to see you, William.
Sən Arvançı daha pisdi, ya da yox, biri psixolojikdi bizimkindən Blasco'da. Onda bədənsəldir, sırf fiziksəldir. İkisi de pisdi, haradan baksan ikisi de pisdi. O bu kimdir, DJ? Send people off to that prison, they like don't come back, you know? It's a trip, and you brought some new cats. Grafikler ve sinematikler haradan baksan geçek görsen. It's cool, man. Hey, bro. I am hearing interesting things out of London. I have a folder marked Project Whisper, but someone has borrowed it. Klaus, I believe it was. Can you find it on Klaus? Teşekkürler bu Türkçe yamanı yaradanlara. Why don't you sit Listen in on these frequencies. Anything out of London, make a note of the time and write down as much as you can. Belə ortamın Allah'ın olsun oyunları da elə sevirəm. Bax, metroda da var idi. Hər öz işinlə məşğul idi. Nə bilim, The Walking Dead-də belə şeylər var. Hər öz işində girsən, danışırsan, onunla danışırsan, bununla danışırsan, gəzişirsən. Çok sfer ortam var da, kardeşim. Schön die ganze Zeit nach dem Hammer. Hast du ihn gesehen? Max Haas. Ay. Pis oldu be. Hakikaten para bir indi zarafatsız. Bunların heç birini elde emirəm. Hamısını da adı yazdı. Hərəsi de cici səslər çıxardır sən. Elə mən burada bu kuytu köşədə durum, bu videomu bitireyim. Ki burada durmaq sən orada hərəsi bir şey danışır. Qulağımız, başımız, beynimiz yetişsən canım. Buranı oxuyaq siz. 14 yıldır bir kişisel həyatda yaşadıqdan sonra bitkisel həyat. Ay, zarafatsız 14 il komada qalıb Blaskovic. Mən elə bilirəm zarafat deyil bu. Halüsinasyon zarafat görür, nə bilim. Xəyalında da bu yuxu görür, neyini. Tarafından yönetilən bir dünyaya geri gelir. Ha. Amma hala umut vardır. BJ'nin eski arkadaşı Carolina Baker tarafından kurulmuş küçük bir direniş grubu Berlin'in merkezinde gizlenmiştir. Nazarını kurtarma koduyla direniş grubuna katıldı. Biz idik. Biz Blaskovic. Yəqin ki, ya da kızıydı. Bilmirəm, onu yazarsınız. Biz kim idi? Biz idik. Neyse, elimizde de bir şey yoktu. Elə belə də qutaracağıq. Həqiqətən çox yaxşı başladıq. Yəni ortalar lap super getdi. O it məni dəli elədi oğraç. Əjləf, mən dəli elədi o. Ortalar da yaxşı idi, yəni aksiyon falan, o şapalaq məzahirlə getdik ora-bura. Axırdakı gəldik, salid yerə çıxdıq, ləzzət eləyirlər. Amma bir şey oldu ki, belə hekayələrin axırı pis orada, belə yaxşı başlayırsan. 3-5 nəfər ətrafında, amma geriyə bir tək sən qalırsan və yaxud sən görürsən, başqa bir ikisi qalır da filan. Heç nə, bu qədər də fikrinizi bildirə bilərsiniz bu bölüm barədə də. Amma bundan əvvəlki bölüm hələ də favorimdir, o heç öz yerində. Bu bölüm də yaxşıydı, bu bölüm barədə sırf bu bölüm barədə yaza bilərsiniz, fikirlərinizi qeyd edə bilərsiniz. Bu qədər videonu bəyənib kanala abunə olub və paylaşmağı da unutmayasınız. İnşallah Wolfenstein The New Order'ın 7-ci bölümündə görüşənədək.